Şəmkir polisi silahlı şəxslərə qarşı geniş miqyaslı əməliyyat keçirib. Nəticədə xeyli sayda silah sursat aşkar edilərək götürülüb. Şəmkir rayon polis şöbəsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini, əvvəllər məhkum olunmuş Əşbər Sadıqov saxlanılıb. Ondan bir ədəd istifadəyə yararlı PPS modelli Sudayev konstruksiyalı tapanca pulemyot, bir ədəd onun komplekt hissəsi hesab edilən sandıqça və 150 ədəd 7,62 mm'lik atəşə yararlı patron aşkar edilərək götürülüb. Avtomatı tapdım çayın qırağından, gətdim, qoydum evə 4 il bundan əvvəl. Polis əməkdaşları tutanda məni avtomat deyimizdə idi. Daha bir əməliyyatla rayonun Dəllərcəyər kənd sakini Eyşad Əliyevdən də odlu silah götürülüb. Belə ki, daxil olmuş məlumat əsasında keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Əliyevin fərdi yaşayış evinə baxış keçirilib. Oradan bir ədəd istifadəyə yararlı Makarov konstruksiyalı tapança, həmin tapançaya aid bir ədəd daraq və 23 ədəd patron aşkar edilərək götürülüb. Şəmkir polisinin keçirdiyi digər tədbirlər nəticəsində daha bir neçə ədəd müvafiq sənədi olmayan istifadəyə yararlı odlu silah aşkarlanıb. Şəmkir rayon polis şöbəsinin və onun ərazi üzrə tabeli qurumları olan Kür və Zərəm polis bölməsinin əməkdaşlarının keçirdikləri silsilə əməliyyat axtarış tədbirləri nəticəsində ümumilikdə 10 nəfər rayon sakinindən müvafiq sənədləri olmayan, müxtəlif çapda və markada olan 10 ədəd ov tüfəngi aşkar edilərək götürülüb. Götürülən silahların hər hansı cinayətdə istifadə edilib edilmədiyini müəyyənləşdirilməsi üçün ekspertizaya göndərilib. Faktlarla bağlı Şəmkir rayon polis şöbəsinin istintak bölməsində araşdırmalar davam etdirilir.